Türkiye'de yeni növ koronavirustan son sutka ərzində daha 174 nəfər dünyasını dəyişib. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat verib. Məlumatda qeyd olunub ki, son 24 saatda simptomları müəyyən edilməyən xəstələrlə birlikdə daha 10.220 nəfər COVID-19 infeksiyasına yoluxub. Bugün yeni növ koronavirustan sağalan xəstələr 10.301, ağır xəstələr isə 2.783 nəfər təşkil edib. Qeyd edək ki, qardaş ölkədə indiyənədək yeni növ koronavirus simptomları müəyyən edilməyən 2.336.476 nəfər COVID-19 xəstəsi olaraq qeydiyyata alınıb. Onlardan 2.208.451 nəfər sağalıb. Vüqar Ağayev, Baku TV.